olur. Deyir ki, Qərb düşüncəsi, Amerika düşüncəsi sizin əxlaqınızı və mədəniyyətinizi dərk eləyə bilmir. Məsələn, sizdə valideynlərlə qalma deyilən bir şey var, valideynləri himayə etmə deyilən bir şey var və yaşlılara hörmət var. Deyir, bizim anlayışda, yəni yaşa görə hörmət yoxdur. Deyir, mən adama hörmət eləyərəm elminə görə, biliyinə görə, gördüyü işlərə görə. Yəni bir adam yaşlıdır deyinə, sırf yaşa görə mən ona dəyər verim, hörmət eləyim. Bu absurd bir şeydir və mən sizin mədəniyyəti anlaya bilmirəm. Sonra deyir ki, patriotluq bizə görə qarşılıqlıdır. Yəni mən o vətənə patriotluq, vətənpərvərlik ola bilərəm ki, o mənə sosial dəstək verir, o mənə bunu verir, bunu verir. Deyir, əgər dövlətdən mənə bir əvəz olmasa, mən vətənpərvərliyi anlaya bilmirəm. Yəni bir tərəfli vətənpərvərlik necə olur? Mən canımı fəda verim ki, məndən sonra gələn nəsillər yaxşı yaşasın. Deyim, mən onu anlaya bilmirəm. Salam əziz insanlar, Həqiqətin Özü adlı kanala xoş gəldiniz. Sonuncu videolardan biri olacaq. Bu indicə baxdığınız videoda gördüyünüz kimi psixoloq bizlərə Amerikalı psixoloqların hörmət haqqında fikirlərini bizə çatdırmağa çalışır və o bunda uğurlu alınır. Psixoloqun necə birisi olduğunu, kimi necə müalicə etdiyini bilmirəm. Lakin onu bilirəm ki, onun bu qısa shorts videoda dediyi, bax bu səsləndirdiyi, bizə təqdim etdiyi bu məlumat həqiqətən də düzdür. Amma hansı məqamlarda düzdür və nəyə əsasən düz hesab edilə bilər? Birincisi, onu qeyd edeyim ki, hörmət anlayışı mənə görə çox düşünmüşəm bu haqda. İnsanların bir-birinə hörmət etməsi nə deməkdir? Hörmət nə anlam daşıyır? Hörmət edəndə biz nəyi nəzərdə tuturuq? Kimə hörmət edirik? İnsanların bir şey etməsinə mi? İnsanların uğurlarına mı? İnsanın əməyinə mi? İnsanın zəhmətinə mi? İnsanın özünə mi? İnsanın ruhuna mı? İnsanın inamına mı? İnsanın Allahına mı? İnsanın yaxınlarına mı? İnsanın gözəlliyinə mi? İnsanın fiziki parametrlərinə mi? İnsanda biz, insani olan nəyə hörmət edirik? İndi psixoloq qeyd edir ki, Amerikada belə düşünürlər, hörmət haqqında fikirlər belədir. Mən isə sizə bir şey çatdırım ki, bəli, egoist, fərdi yanaşma baxımından hörmət yalnız sənə hörmət edilən insana edilməlidir. Yəni, Yahudilərin düşündüyü kimi, sən mənə hörmət eləyirsənsə, mən də sənə hörmət eləyirəm. Musa Peyğəmbərin dediyi kimi, sən mənim gözümü deşirsənsə, mən də sənin gözünü deşəcəm və ədalət bərpa olunacaq. Amma monoteist dinlərin, yəni İsa Peyğəmbərdən gələn dinlərin bizə təqdim elədiyi hörmət anlayışı başqa cürə insanlar üçün, insanların şüurlarında açıqlandı və beləcə tarixdə silsilə olaraq bizlərə bu cür formatda gəlib çatdı. Budizmdə də bu belədir. İndi Budizm, Xristianlıq və İslam nədir? Sən insanın yaşından asılı olmayaraq, baxışından asılı olmayaraq, fiziki görünüşündən, nə əldə etdiyindən asılı olmayaraq onu hörmət etməlisən. Məsələn, Budizm İslamdan və Xristianlıqdan o tərəfə gedir və deyir ki, insanın dinindən, imanından asılı olmayaraq sən onu hörmət etməlisən. Yəni, Xristianlıq deyir ki, hər bir insanın içində ilahi ruh var. Tanrının ona bəxş elədiyi, Adəmə üflədiyi, bildiyimiz kimi, bəxş elədiyi bir ruh var və o ruha sən hörmət edirsən. Sən insanın negativ təbiətinə yox, pesimizminə yox, illüziyalarına yox, iblisinə yox, məhz onun içində olan ilahi nura, ruh dediyimiz ilahi anlayışa, böyük Platonun ideya adlandırdığı böyük ideyaya hörmət edirsən. İslam dini isə deyir ki, İslam özü Allahın yaradılanın hər bir şeyinə hörmət etməsini bizdən tələb eləyir. Hər şeyə hörmət eləməliyik.
bizlərdən yaşı çox olan insanlara hörmət eləməliyik. Onlar bir şey qazansa da, alçaqlıq eləsə də, mənəviyyatsızlıq eləsə də, eyni şeydə xristianlıq da yayır, Budizm də yayır. Budizm bir punkta görə, məqama görə bu iki dindən fərqlənir. Amma əsas qeyd elədiyim bax bu məsələdir ki, onda bu fərqlənmə oradadır. İslam deyir ki, yəni İslam, xristianlıq, Budizm üçü də bir yerdə deyir ki, bu fərqi bir tərəfə atsaq. Deyir ki, insana kim olur olsun sən ona hörmət eləməlisən. Yəni o nəsə əldə etsə də, etməsə də, kim olur olsun. Amma biz insanıq axı, elə deyilmi? Bizim nəfsimiz var. Və ya biz məntiqsel olaraq kimsə bizə hörmət eləyirsə, ona hörmət eləyirik, bu bir. Yaxud da ki, bizdən artıq üstün olan və nəyəsə nail olan, nailiyyətləri bizdən artıq olan insanlara öz daxili paxıllığımızı, qıcığımızı ört-bastır edək deyə bunu hörmətlə əvəz edib, onu hörmət etməyə çalışırıq. Necə ki, bir insan gəlir, o biri insanı cəzalandırır və o qayıdır deyir ki, sən pislik eləsən də mən yaxşılıq eləyəcəm. Allah deyir, o pislik elədi, sən yaxşılıq elə. Mən Allah uğrunda eləyəcəm. Yəni biz insanın özünə hörmət eləmirik. Başa düşdünüz? Biz insanın, onun varlığına hörmət eləmirik. Biz kimə hörmət eləyirik? Onu yaradan Allaha. Deməli, təsəvvür eləyin, bir kişi var, onun oğlu var. Sən ona deyirsən ki, mən sənə hörmət eləmirəm, mən sənin atana görə sənə hörmət eləyirəm və səni bağışlayıramsa sənin atana görə bağışlayıram. Bu nə dərəcədə düzdür? Axı bu ata-oğul müqəddəs ruh deyilən bir metafizik anlayış var da, bu bir-birindən necə fərqlənə bilər? Allah öz yaratdığından necə fərqlənə bilər, necə uzaqlaşa bilər, necə yaratdığını tərk eləyə bilər? Təbii ki, bunlar cəfəngiyatla dolu düşüncələrdən başqa bir şey deyil. Amerika egoizmi, nəfsi deyir ki, ümumiyyətlə, məntiq deyir ki, sən insana müəyyən şeylərə görə hörmət etməlisən. Din isə deyir ki, kimə gəldi, hamıya hörmət elə. Və belə bir dikotomiya yaranır. Yəni, mən çıxış yolunu göstərəm. Siz din adamısınızsa, ruhsal adamısınızsa, avtomatik olaraq hər bir kəsə, hətta cəfəngiyat danışana belə, mənəviyyatsızlıq eləyənə belə, pedofiliya eləyənə belə, onun içindəki müqəddəs ruhani varlığa görə ona hörmət etməlisiniz. Din adamı, ruh adamı deyilsinizsə, sizə hörmət edənə hörmət eləyin. Sizə hörmət etməyənə isə qətiyyən 1% də olsa hörmət etməyin. Çünki sizə hörmət etməyənə hörmət eləsəz, aşağı düşəcəksiniz. Ümumiyyətlə, bizlər yaşadığımız müddət ərzində çox insanlara hörmət eləyirik və görürük ki, onlara verdiyimiz hörmət, qoyduğumuz hörmət, onlara qarşı münasibətimiz bir yaxşılıq vermir bizə, bir şey vermir, fayda vermir. Necə ki, məsələn, mən buradakı insanlara şərhlər yazırlar, onları mədəni şəkildə tənqid eləməyə çalışıramsa, görürəm ki, onlar tənqid deyəndə, yəni başa salıram. Tənqid eləyirəm, amma başa salıram ki, bax, sənin dediyin buna görə düz deyil. Onlar isə hörmətsizlik edib, öz cılız fikirlərində qalmağa davam edirlər. Yəni, bu onların öz şəxsi fikirləridir. Yəni, sən belə hörmət eləyəcəksən, sənə hörmət eləyənə. Yaxud da ki, sən daha betər, adi heyvani bir formada olacaqsan. Heyvani format nə deməkdir? Heyvani formatda hörmət eləmək. Qorxudan yaranılan hörmətdir. Və sizə belə bir şey deyim ki, insanlar qorxduqları şəxslərə hörmət eləyirlər. Və ona görə hörmət eləyirlər ki, o, onların aşa bilmədiyi qəzəb, qəddarlıq sərhədini aşa bilir deyə. O, vecsizliyi ilə, məsuliyyətsizliyi ilə, əldə etdiyi hakimiyyətlə özünü yüksəldə bilir deyə, həzz ala bilir deyə və sizin içinizdəki ego, Carl Gustav Jung'un dediyi kölgəli tərəf.
özünü belə biruzə vermir deyə qorxmağı seçir. Amma qorxduğunu etiraf eləmir deyə nə edir? Sizə deyir ki, avtomatik olaraq anlayışları bir-biri ilə dəyişdirir və siz deməyin yerinə ki, səmimi olub deməyin yerinə ki, bəli mən səndən qorxuram, deyirsiniz ki, yox mən səni hörmət eləyirəm. Sənin biliyinə, savadına hörmət eləyirəm. Hə? Başa düşdünüz? İblis necə anlayışları, düşüncələri, fikirləri bir-biri ilə dəyişdirir və sizin özünüzü hər gün, hər saat, hər saniyə aldadır. Sizin fikirləriniz dəyişilir. Hissləriniz dəyişilir. Bu axındır. Təkrarlanan axındır bəzən. Bəzən də ona çoxlu enerjilər və s. şeylər müdaxilə edir. Hə? Sən burada nəyin sənə aid olduğunu sübut edə bilərsən. Bu bədən belə sənə aid deyil. Danışdığın mühazirələr belə sənə aid deyil. Ağzından çıxan kəlmələr belə sənə aid deyil. Başa düşdünüz? Heyvani hörmət anlayışı var, qorxudan əmələ gəlir. Qorxunu etiraf eləmir deyə insan bunu anlayışla dəyişir, deyir mən hörmət eləyirəm. Normal insani anlayış, hörmət anlayışı var. O belədir, adi insanlardır. Sən mənə hörmət elədin, mən elədim. Sən mənə 5 manat verdin, mən sən 5'lik verdim. Bir ağıllı bir insan var idi, çox zəkalı idi, xarici ölkədə dövlətin hesabını oxumuşdu. Politologiyanı qurtarmışdı İtaliyada. Mən onda, elə indi də bəlkə də ağıllı deyiləm. Onda mənə qayıtdı, dedi ki, deyir, bilirsən necədir, insanlar bir-birindən istifadə eləyir. Mən elə eləyirəm ki, onlar məndən istifadə elədiklərini düşünsünlər, amma anlamırlar ki, mən onlardan betər onlardan istifadə edirəm. İnsan politologiyanı da qutarıb. Məsələn, Robert Greene'in Hakimiyyətin 48 Qanunu adlı məşhur kitabı var. Hamı bu kitabı alır, bestsellerə çevrilib. Necə dost qazanmaq lazımdır, Dale Carnegie'nin də kitabını alıb bestsellerə çeviriblər. Niyə? Çünki bizim nəfsani, heyvani təbiətimiz daima hakimiyyətə canadır. Hakimiyyət nə deməkdir? Hörmət. Bəs niyə biz hörməti tələb edirik? Hörmət bizə lazımdır. Yox. Bizə lazımdır ki, bizi sevsinlər. Bu bizə lazımdır. Ona görə də Osho'nun və Lev Tolstoy'un dediyi hörmət anlayışlarını birləşdirirəm və onlarla razılaşıram. Osho və Lev Tolstoy ikisi bir yerdə deyirdi ki, sevginin olmadığı yerdə hörmət ortaya çıxır. Başa düşdünüz? Sevgi yoxdursa, onun yerində hörmət var. Qadın kişi bir-birinə hörmət eləyir. Sevgi çıxdı, getdi, hörmət qaldı. Yox. Elə deyil. Biz bir-birimizi sevmiriksə, onda ortaya hörmət girir. Hörmət də plastilin kimi bir şeydir. Ölü çiçək kimi bir şeydir. Sistematik bir şeydir. Qayda qanunlarla dolu bir şeydir. Sevgi deyil. Allahdan qorxan insan deyirlər, Allahdan qorxmaq. Əgər sən Allahı sevirsənsə, onun yaratdığı heç nəyə ziyan vurmaq istəmirsən deyə ondan qorxursan və bu o deməkdir ki, onun yaratdığını sevirsən, onu sevirsən deyə ona ziyan vurmaq istəmirsən, onun əmrlərinə qarşı çıxmaq istəmirsən, ona pis olsun istəmirsən, onu sevirsən, bu Allahdan qorxmaq deməkdir. Bunun həqiqi Allah qorxusu bu deməkdir. Sevdiyinə ziyan verməmək istəyir. Qalan hər şey cəfəngiyyatdır, yalandır. Ona görə sevgi olmayan yerdə hər zaman hörmətdən danışılacaq. Mənə hörmət eləyin, hörmətə layiqəm, hörmət elə mənə. Bu cür düşüncələr olacaq. İnsanlar özlərini onsuz da aldadır, onsuz da yalan danışır. Amma nə demək olar? Bu qədər. Ona görə din bizə deyir ki, sevirsən, hamıya hörmət elə. Sən yəni yüksək pilləyə qalxırsansa, sən hamıya hörmət eləməlisən. Pis adama da, yaxşı adama da. Başa düşdün? Amma sən o müqəddəsdən də o tərəfə fövqünə keçirsənsə, sən nə adi insan olursan, nə müqəddəs olursan, sən Allahın anındaca potensial olaraq, spontan olaraq özünü
biruzə edən, təcəlli edən birisinə çevrilirsən. Məsələn, necə ki, mən burada anındaca bir insan nəsə yazır, yaxşı cavab verə bilərəm, pis cavab verə bilərəm. Bu, kainatdan gələn bir mesajdır. Kainat, bütün kainat mənim içimdən özünü belə göstərir. Yəni, mən nəsə deyəndə, kainat sizə bunu yazır. Kainat sizə mesaj verir. Başa düşdünüz? Bunu mən eləmirəm. Çünki ortalıqda mən deyə bir şey yoxdur. Deyir, oxu atanda elə at ki, elə bil sən atmırsan, bunu Allah atır. Başa düşdünüz, bu nə deməkdir? Sevgi lazımdır. Sevgi qaydalarla olmur. Sevgi hörmətlə əvəz edilmir. Sevginin içində hörmət yoxdur. Sevgi hər bir şeydən artıqdır. Və sevgi o qədər böyükdür ki, içində təhqir də var, alçaqlıq da var, dəhşət də var, qısqanclıq da var. Bu cürünə sevgini siz anlaya bilmirsiniz. Ona görə bizlər belə vəziyyətdəyik. Yəni, çatdırmaq istədiyim mesajı ümid edirəm ki, anladınız. Qayda qanunlara görə, sistematikaya görə, toplum qaydalarına görə qocalara hörmət etmək lazım deyil. Ona görə hörmət etməliyik ki, özümüz də qocalıb, çürüyüb, məhv olacağıq. Məzarın içində o qocalar kimi çürüyəcəyik, özümüz də bir heçə çevriləcəyik. Ona görə qocalara hörmət eləməliyik. Amma ona bədəni büküldü deyə yox. Ona o Allahın balaca uşağıdır deyə hörmət eləməliyik. Sən cavansansa, güclüsənsə, sən Allahın böyük övladısan. Sən qocalmısansa, belə günə düşmüsənsə, sən Allahın balaca övladısan. Bilirsən niyə? Çünki Allah səni öz yanına çəkir. Allah, necə ki bizlər balaca körpələri seviriksə, Allah da elələrini sevir, yanına çəkir. Amma güclü olanları, hakimiyyət istəyənləri, nəfsini qabağı qoyanları, nəfsani istəyini toplumun düşüncələrinə tökənləri qəbul eləmir. Hörmət bu deməkdir. Bu qədər.